Bayraq dəyişmə mərasimində iştirak etmək üçün Əlaeytdin Qoşun ordunun bayraq dağımı Naxçıvan şəhərindən Sədərə sərhəd keçid məntəqəsinə arad sayı üzərindəki Ümid körpüsünə doğru yürüyüşə başlayıb. Eyni zamanda Türkiyə Respublikasının bayraq dağımı da Doğu Beyəzi şəhərindən Sədərə sərhəd keçid məntəqəsinə doğru yürüyüş edib. Ümid çörpüsü üzərində Türkiyə və Azərbaycan Respublikalarının dövlət limləri səsləndirildikdən sonra iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib. zaferlerle dolu şanlı Türk bayrağını öpüyor ve teslim ediyorum. Şanlı Türk bayrağını öpüp kabul ediyorum. Ecdatlarımızın baş üzerinde dalganlam. Şanlı Azerbaycan bayrağını öpüp kabul ediyorum. Şanlı Azerbaycan bayrağını öpüyor. Vətənsəvarıq alıyorum. Bayraq dəyişmə mərasiminin başa çatdıqdan sonra Türkiyə Silahlı Qüvvələrinin təlimlərə cəlb edilmiş şəxsiyyət və hərbi texnikaları təlim yerlərinə doğru hərəkətini davam etdiriblər. Əleytün qoşun ordunun hərbi istəsində qardaş ölkənin hərbi qulluqçularının təntənəli qarşılanma mərasimi keçirilib. Mərasimdə çıxış edənlər günü-gündən inkişaf edən Türkiyə-Azərbaycan qardaşlıq münasibətlərindən və hərbi texniki əməkdaşlıqdan danışıblar. Sonra təlimə cəlb edilmiş Türkiyə silahlı qüvvələrinin nümayəndələri Əleytün qoşun ordunun hərbi istəsində yerləşiblər.